Investaz investisiya şirkəti salamlayır. Forex bazarlarında avron dollar nisbətən məzənnəsi 1 dolar 12.84 sentə kimi bağlaşmaqla son yarım ilin maksimum səviyyəsini yeniləyib. Lakin Avrozonada inflyasiyanın yenidən son 5 ay minimum səviyyəsinə düşməsi avro olan təzyiqləri artırmaqla məzənnənin də yenidən 1 dolar 11.24, 1 dolar 10.25 sentə kimi ucuzlaşmasına səbəb ola biləcəyi proqnozlaşdırılır. Türkiyə maliyyə bazarlarında da Türk lirasının bağlaşması trendində zəifləmə müşahidə edilir. Beləliklə 3 lira 50 kuruşa kimi bağlaşan Türk lirası bu səviyyənin altında qalarsa yenidən 3 lira 55 kuruşa kimi də ucuzlaşa biləcəyi proqnozlaşdırılır. Enerji bazarlarında isə Avropanın Brent markalı neftinin bir barel qiyməti yenidən bağlaşmağa başlayıb. Artıq 50 dolar kimi dəyər qazanan Avropanın Brent markalı neftinin bir barel qiyməti 50 dolar 73 sentə kimi bağlaşarsa və bu səviyyənin üzərində möhkəmlənərsə, əlavə olaraq 53 dolar 79 sentə kimi də dəyər qazana biləcəyi proqnozlaşdırılır. Əlavə məlumatlar üçün isə investaz.az/analiz saytından istifadə edə bilərsiniz. Investaz investisiya şirkəti sizə yatırımlarınıza uğurlar arzulayır.